Qurbanlıq heyvanlar kəsilərək az təminatlı ailələrə paylanıldı. Görüntülər Abşeron rayonundandır. Rayonun bütün kənd və qəsəbələrində olduğu kimi Məmmədli kəndində də Qurban bayramı qeyd olunub. Məmmədli kənd bələdiyyəsinin sədri Xəyaləddin Məmmədov tərəfindən bayram münasibəti ilə iri buynuzlu heyvanlar müəyyən olunaraq kəsilib və qurban əti selofan torbaları yığılaraq ailələrə paylanılıb. Qurban bayramı münasibəti ilə az təminatlı ailələr təbrik edilərək sevindirilib. Qurban ətləri evlərə avtomobillər vasitəsilə çatdırılıb. Müsəlman aləmində Qurban bayramı gündür. Biz Məmmədli bələdiyyəsi olaraq az imkanlı, imkansız, ondan sonra şəhid ailələrinə, Qarabağ müharibəsi veteranlarına, əlillərinə, hamısı ümumilikdə 455 nəfərə qurban payı təşkil etmişik. Hamının bayramını təbrik edirik. Biz qurur duyuruq ki, belə bir gündə bu az imkanlı ailələri, bu şəhid ailələrini sevindirə bilirik. Qurban bayram payı rayonun Saray qəsəbəsində yaşayan Qarabağ müharibəsi əlillərinə, şəhid ailələrinə, məcburi köçkünlərə və az təminatlı ailələrə də verilib. Eyni zamanda yataq xəstəsi olan sakinlərə də baş çəkilib, onların bayramları evlərində təbrik edilib və qurban payları verilib. Bu proses Saray qəsəbəsi bələdiyyəsi tərəfindən həyata keçilib. 340 nəfərə yaxındır. Kimsəsiz, imkansız, şəhid ailəsinə 340 qurban əti paylamışıq. Sağ ol, çox sağ ol. Bayram sovqatı alan ailələr, onlara göstərilən diqqət və qayğıya görə ölkə başçısına və rayon rəhbərliyinə dərin təşəkkürlərini bildiriblər. Rayonun Masazır qəsəbəsində də müqəddəs Qurban bayramı münasibətilə sakinlər sevindirilib. Onlara qurban ətləri paylanılıb. 150 nəfərə yaxın imkansız ailələrə biz qurban payları paylayırıq. Bütün Masazır cəmaatını təbrik edirəm. Sən müqəddəl, onlara uzun ömür, can sağlığı, əmin amanlıq. Bütün qurban bayramları qoy belə gözəl keçsin. Biz də bu bayram günündə istədik ki, haradasa kimlərin evində qazan qaynamırsa, onlara heç olmasa bir balaca pay göndərək. Bu münasibətlə bütün Masazır kənd sakinlərini, o cümlədən əlillərimizi, şəhid əlillərimizin hamısını səmimi qəlbdən təbrik edirik. Məlumat üçün bildirək ki, Qurban bayramı münasibətilə Abşeron rayonunda ümumilikdə 1500 az təminatlı ailəyə bayram sovqatı təqdim edilib. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.